Selamun Aleyküm əziz dostlar. Bugün elhamdülillah birinci iftarımızdır. Allah dualarımızı, namazlarımızı, orucumuzu kabul eləsin inşallah. Kim bugün oruç tutubsa Allah kabul eləsin. Kim sabah qoşulursa Allah kabul eləsin. İnşallah her zaman çalışın, söz etmeyin. Bilirsiniz necə? Yəni Allah niyyətləri biləndir, Allah qəlbləri biləndir və ümumiyyətlə İslam dinində belə deyim ki, hər zaman söz-söhbət eləmək, dava eləmək, müsəlmanları ayırmaq bu düzgün deyil. Mən arzu edirəm ki, inşallah Allah dünya müsəlmanları birləşdirsin. Hər zaman müsəlman bir olsun, bir-birinə dayaq olsun, dəstək olsun. Allah bütün Müslüman dünyasını korusun inşallah, amin. Bir daha Allah kabul eləsin oruçlarımızı, dualarımızı, namazlarımızı, amin.